Altmaylı rayonu qədimliyi və qədimliyi qədər də özünə məxsusluğu ilə hər zaman diqqət mərkəzindədir. Reportun Yuxarı Şirvan bürosu xəbər verir ki, rayonun İvanovka kəndində çox maraqlı bir ayin keçirilir. Bu ayin təsərrüfatla bağlıdır. Belə ki, insanlar fiziki işə başlamazdan öncə dualar eləyir və bu yolla məhsuldarlığın yüksək olacağına inanırlar. İsmailının İvanovka kəndində taxıl biçinindən öncə xüsusi dini ayinlər oxunur. Bu, malakanlar tərəfindən əsrlərdir qorunub saxlanılan ənənədir. Kəndin ağsaqqalları məhsulun bol, bərəkətli olması, fəlakətlərdən qorunması üçün Allaha dua eləyirlər. Nikitin adına kolxozun ərazisində ümumən 3700 hektarlıq sahədə taxıl əkilib. Məhsulun təxminən 30 sentner həcmində olacağı gözlənir. Biçiləcək ot sahəsi 280 hektardır. İndiyə qədər silos üçün 1425 tonluq ot əldə olunub. Dünyanın tək sahibi olan Uca Allahdan məmləkətimiz, güclənən dövlətimiz və xalqımızı qorumağı diləyirik. Bərəkətimiz bol, sağlığımız möhkəm olsun. Duaları ayinlərin əsas məğzini təşkil edir.